Hazırım. Bugün mən avtomobillərdə nə cür tükənməz elektrik enerjisinin əldə olunması haqqında danışmaq istəyirəm. Yəqin ki, bir çoxunuz kiçik saat bataryaları ilə kiçik motorları işlətmisiniz. Bir ucuna batarya taxmaqla, digər ucunda onun qolunun necə fırlandığını görmüsünüz. Elektrik generatorları da eyni prinsiplə işləyir. Sadəcə olaraq, qol su pərinin və yaxud da ki, külək pərinin vasitəsilə fırlanır və içəridə elektrik enerjisi əldə olunur. Enerjinin necə əldə olunması bizə vacib deyil, çünki danışacağım mövzu necə alınması yox, bu generatorun hara tətbiq olunması haqqındadır. Biz əgər eyni generatordan, yəni külək pərinin və yaxud da su pərinin fırlatdığı qolu bir yox, iki dənə etsək və generatoru nəqliyyat vasitəsinin arxa çarxlarını birləşdirsək, avtomobilin təkərləri fırlandıqca burada elektrik enerjisi istehsal olmasıdır. Normal olaraq şəhər daxili avtobuslar saatdə 50 ya da 60 km sürətlə hərəkət edir və bu sürətdən biz təqribən 400-600 volt arası elektrik enerjisi əldə edə bilərik. Onun elektrik enerjisindən həm elektriklə işləyən avtomobilin motorunun işlədilməsində, arxa və ön fənərlərin, kondisioner sisteminin və yaxud da audio-video qurğularının işlədilməsində istifadə oluna bilər. Bugün elektriklə işləyən avtomobillərin əsas problemi var ki, bu da elektrik mənbəyinin hardan alınmasıdır. Bir, elektrik doldurma stansiyaları var və bir də ki, Cənubi Koreyanın istehsal etdiyi elektrik xətlərini asfalt döşəmənin altına sərərək bundan elektrik əldə edirlər. Ancaq ikisi də limitlidir. Nəyə görə? Çünki asfalt örtüyünü yarmaq və ora elektrik naqili yerləşdirmək lazımdır. Ancaq danışdığım texnologiyada sadəcə iki qulplu generatoru avtomobilin arxa çarxlarını birləşdirməklə biz külək və su elektrik stansiyalarının analog sistemini yaratmış oluruq. Yəni, fırladıcı sistem burada külək və su pərləri deyil də birbaşa avtomobilin arxa çarxlarıdır. Bu qədər diqqətinizə görə təşəkkür edirəm.